əvvəlcə e-sosial saytına daxil oluruq. Oradan isə online müraciət bölməsinə gəlirik. Videonun şərh bölməsində yerləşdirilən link vasitəsilə birbaşa bu səhifəyə keçmək mümkündür. Burada yuxarıda şəxsiyyət vəsiqəsinin fin kodunu yazırsınız. Fin kod yeni nəsil şəxsiyyət vəsiqələrinin üzərində yazılır. Köhnə vəsiqələrdə isə aşağıda olan hərf və rəqəmlərdən ibarətdir. Burada sonuncunu çıxmaq şərti ilə əvvəlki 7 hərf və rəqəmdir. Sağda isə vəsiqənin seriya və nömrəsi yazılır. Köhnə vəsiqələrdə təkcə nömrə yazılır. Yeni vəsiqələrdə isə həm AA seriyasının, həm də nömrənin yazılması vacibdir. Sonra mən robot deyiləm hissəsini vurmalısınız. Burada həm belə təsdiq işarəsi, həm də şəkillərdən ibarət yoxlama proseduru çıxa bilər. Bunları keçdikdən sonra yoxla sözünə vururuq. Avtomatik olaraq əsas şəxsi məlumatlar çıxır. Ardınca da digər bölmələri doldurmaq lazımdır. Qeydiyyatda olduğu yer olaraq şəxsiyyət vəsiqəsindəki rayon seçilir. Faktiki ünvana isə şəxsin hazırda yaşadığı yer yazılmalıdır. Mobil nömrə yerində isə əvvəlki 0 rəqəminə ehtiyac yoxdur. Birbaşa 50, 55 və ya digər prefikslər qeyd edilməlidir. Elektron post ünvanı vacib deyil, istəsəz qeyd edə bilərsiniz. İstiqamət yerində məşğulluq sahəsində göstərilən xidmətləri, xidmət bölməsində isə vətəndaşların iş axtaran və işsiz kimi qeydiyyata alınması və qeydiyyatdan çıxarılmasını seçirsiniz. Həyat yoldaşının fini hissəsi subaylarda qeyd edilmir, evlilərdə isə vacibdir. Sonda isə müraciətin növü bölməsində ərizə seçilir. Qoşma və məzmun hissələrinin doldurulmasına ehtiyac yoxdur. Yekunda bir daha mən robot deyiləm seçib təsdiqləyirik. Sonda müraciəti göndəririk. Müraciətin qeydə alınması barədə pəncərə açılsa, deməli qeydiyyatdan keçmisiniz.